Bakı Ələt yolunda zəncirvari qəza baş verib. RTV xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkə platformalarında paylaşılıb. Görüntülərdən anlamaq olur ki, qəza yolda tıxaca səbəb olub. Avtomobillərin hərəkəti çətinləşib. Yayılan məlumata görə bugün 16 radələrində Bakı-Qazax-Gürcüstan avtomobil yolunun 70-ci kilometrliyində iki nəqliyyat vasitəsi toqquşub. Hadisə nəticəsində sıxlıq yaranıb. Daha sonra zəncirvari qəza baş verib. Ümumilikdə ona yaxın nəqliyyat vasitəsi toqquşub. Hazırda yolda avtomobillərin təhlükəsiz hərəkətinin təmin olunması üçün müvafiq tədbirlər görülür.